Bakı İqtisadiyyat və Humanitar Kollecinin sabiq direktoru Rüxsarə Əliyevanın bacısı Səadət Əliyeva həbs edilib. Həmin kollecdə laboratoriya müdiri vəzifəsində çalışmış Səadət Əliyeva avqustun 29-u Naxçıvan Muxtar Respublikasının Çərur rayon məhkəməsində qandallanıb. O, Cinayət Məcəlləsinin 178.2.4-cü xeyli miqdarda dələduzluq maddəsi ilə təqsirli bilinib. Məhkəmənin hökmü ilə Səadət Əliyevaya 2 il 2 ay həbs cəzası verilib. Bildirilib ki, Səadət Əliyeva daha əvvəldə dələduzluq əməlində təqsirləndirilib. Lakin 2022-ci ildə məhkəmə ona azadlığın məhdudlaşdırılması cəzası verib və üzərinə elektron qolbaq taxılıb. Lakin daha sonra Naxçıvan Dövlət Universitetinin tələbəsi hüquq mühafizə orqanlarına müraciət edərək, Səadət Əliyevanın ona qarşı da dələduzluq etdiyini bildirib. Bundan sonra Səadət Əliyevaya yenidən cinayət işi açılıb. Məlum olub ki, o, xanım tələbəni Bakıda İqtisad Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsinə köçürəcəyini yalandan vəd edərək 8500 manat alıb.